Salam əziz idmansevərlər, Fotopolisin növbəti buraxılışı efirdədir. Bugün iki futbolçu qonağımız olacaq. Mir Abdulla və Mirsahib Abbasovlar qardaşları. Başlayaq elə Mir Abdullanın məşqindən. Necəsən Mir Abdulla? Yaxşıyam, sağ ol, sən necəsən? Məşqlər necə keçir? Yaxşıdır, məşqlər indi əsasən fiziki durumumuzu düzəltmək üzərində keçir, yaxşı gedir. Sənin ulduzun demək olar ki, ötən mövsüm parladı, vurduğun qollar, yəni azarkeşləri çox sevindirirdin. Ötən mövsüm mənim üçün doğrudan da uğurlu oldu. Ümid edirəm ki, bu sezonda da həminki kimi uğurlu çıxışımı davam etdirə biləcəm. Hazırda komandanın, azarkeşlərin, yəni sənə ümidi çoxdur da bir forward kimi. Bu məsuliyyəti daşımaq çətindir. Əslində, Neftçi komandasının özü artıq böyük bir məsuliyyət deməkdir. Mən də bu məsuliyyəti dərk edirəm, çalışacağım ki, ümidləri doğruldu. Sanki sən Sumqayıta icarəyə gedib gələndən sonra daha yaxşı nəticə verməyə başladın. Bunu oradakı baş məşqi ilə əlaqəsi var? Əlbəttə ki, mən həm şəhər yerdə demişəm, Əmir Abbasovun həm məşqləri, həm futbola baxışı mənə çox yaxındır. Və Sumqayıtda aldığım oyun praktikasına görə indi çox rahat oluram. Neftçidə o vaxtı mən bu oyun vaxtını ala bilmirdim. Sumqayıtda oynadıqdan sonra daha rahat Neftçidə oynaya bildim. Elə futbolçu var ki, dünyaca məşhur ki, bəs ona baxıb geyim tərzini seçəsən. Yəni, sən də Azərbaycanda seçilən futbolçu sanki geyim tərzindən. Dünyaca məşhur yox. Uşaqlıqdan qardaşıma baxmışam. Çox vaxt qardaşımın paltalarını geymişəm uşaqlığında. İndi amma yox, özüm seçirəm, özüm alıram. Geyim tərzindən danışmışkən, sən tatularınla da seçilirsən. Bunu təzə elətdirmişsən deyəsən. Bunu haradasa 2 ay yarım olar elətdirmişəm. Belə. Yenə etmək fikrim var. Var, bu yaxınlarda istəyirəm, yenə gedim, tatu elətdirəm. Hazırda Mir Abdullanın yeni tatusunu etdirmək üçün Telman salonuna gəldi. Gedək görə necə alır? Salam Telman, necəsən? Necə bir tatı gözləyir? Çox sağ olun, yaxşıyam. Görək də, eskiz özünə aid də yaxşı olmalıdır. Necə oldu bu ideyaya gəldin ki, bu tatunu istəyirsən? Xoşuma gəlirdi, göz tatusu xoşuma gəlir. Gözün içində də özümü elətdirmək qərarına gəldim. Mən eskizdə gördüm ki, 22 nömrə vardı orada. Bəs nömrə indi dəyişə bilər, onda necə olacaq? Yox, nömrəni dəyişməyə fikrim yoxdur ona görə. Dəyişsə də tatu qalacaq. Bu tatulara, yəni evdə bir şey demirlər ki, məsəl üçün olmaz, eləmə. Yəni bu artıq sənin üçüncü tatundur, səhv eləmirəmsə. Üçüncü tatundur, bundan qabaq 2 dənə tatu qırdırmışdım. Yox. Haradan yarandı sənə belə maraq tatulara? Hansısa bir xarici futbolçuya baxmışsan, yoxsa necə? Yox, sadəcə xoşuma gəlir, öz xoşuma gəlir. Telman, başqa hansı futbolçular və yaxud idmançılar müraciət edib? Çox olublar, amma adları hal-hazırda yadımda deyil, amma futbolçulardan var. Qırağdan gələnlərdən Ronaldo gəlib, hazırda yadımda deyil, amma Qəbələdən, Azaldan, Zirədən gələnlər var idi. Çox adam gəlib.
adlar yadında olmadığına görə üzr diləyirəm. Ən maraqlını hansı bir futbolçuya tatuelətdirmisiniz ki, özünüz dedimisiniz ki, bu, bu qəşəng maraqlı işdir. Ronaldo ilə işləmək asan idi. Niyə görə? Eskizlər həmişə özü gətirirdi. Hazır eskiz olurdu. Adam istədiyin nə olacağını bilirdi. Ona görə tatunu bildi. Bəs tatudan əlavə maraqlarından danışardı. Mahnı oxuyuram, rəqs edirəm. Azərbaycanlı futbolçulardan da bir çoxunun tatuları var da, hansını daha çox bəyənirsən? Ən çox öz tatularımı bəyənirəm. Hazırda Zira komandasının məşqindəyik. Necə Səmir sahib? Yaxşıyam, çox sağ ol. Sən necəsən? Sağ ol. Məşqlər necə keçir? Normal, yaxşı, dəyişik qaydasındadır. Sən futbola Interdə başlamışsan, o haqda danışardın bizə. Interdən də əvvəl mən Şəfaya gedirdim məşqlərə. O vaxt heç Inter yox idi. Sonradan Inter yarandı 2004-də. Yücələ alındı ki, Interə gedirdim məşqlərə. O vaxtlar çox adımda deyil, balsaşım balacaydım. 7-8 yaşım var idi. Elə Interdə olmuşam həmişə. Yavaş-yavaş yaş qrupları ilə qalxdım yuxarı-yuxarı, əvəz edəcək, sonra əsas komandaya. Yəni uzun illər o komandada oynamışsan və bu yaxınlarda Zirə komandasına keçdin. Necə hissedirsən özünü burada? Yaxşı, hər şey yaxşıdır burada, yaxşı kollektivimiz var. Vəbşə sevinirəm, şu da bu komandadayım. Kariyeranın ən uğurlu oyunu və ən yadda qalan oyunu hansı olub sənin üçün? O vaxt Interdə Avroliqada Bilbao-ya qarşı oynayanda. Oyunun özü yox, daha çox azarkeşlər yadımda qalıb, onların futbola sevgisi, yanaşmaları. Məsəl üçün, aeroportdan çıxanda bizi onların baleşikları qarşıladılar, bizlə şəkil çəkdirirdilər, avtoqraf alırdılar. Bir kişi var idi, bizim futbolçuların adını spiskdə çıxartmışdı, hamı qol çəkirdi bir-bir, hamı uspet eləmədi. Elə oldu ki, ucu tərpənməli olduq, gedməli olduq otelə. Mindi avtobusa. Yol düşdü yola, otelə tərəf gəldi, otelə çatdıq, avtobusdan düşdü ki, həmin kişi gəlib Jodianı burada, kim ki uspet eləməyib qol çəkməyə, onlardan götürdü avtoqraf. Bütün günü otelin qabağında dayanırdı baleşiklar, yeməyə zada düşəndə, oteldən çıxan kimi sırazı yaxınlaşırdılar, şəkil çəkdirirdilər, avtoqrafı alırdılar. Oyunda Razminkaya çıxanda bir moment oldu, bir dənə oradan baleşik qışqırır ki, Elnur, Elnur, Abdullah Elnuru çağırırdı. Biz də fikirləşdik ki, yəqin kimsə Azərbaycanlıdır da, tanıyıb Elnuru. Elnur getdi, şəkil çəkdirdi, gəlib deyir ki, Elnur bu kimdir? Tip bilmirəm, respawnlardır. Elnuru haradan tanıyırlar, tapırlar, çağırdılar, şəkil çəkdirdilər. Çox xoşuma gəldi, bizdə elə şey yoxdur. Məsəl üçün, şəhərə çıxırsan, eləyirsən, heç kim tanımır, heç kim bilmir futbolçuları. Amma onların futbola atnışanyaları səvsən başqa cürdür. Bu yaxında toyun olacaq, toya necə hazırlaşırsan? Hə, bezmişəm ora-bura qaçmaqdan. Elə bütün gün ora get, bura get, onu danış, bunu danış. Bir tez olub qutarsaydı, canım qutarardı. Yəni, sənin toyun nə ilə fərqlənəcək? Birincisi, mənim toyum ailəvi toy olacaq, balaca toy olacaq. 70-80 nəfərli toy, bu üçün Azərbaycanda elə olmur, 300-400 nəfərli toy elələr. Mənim toyum balaca simeyni toy olacaq. Geyimi də dəyişmək istəyirəm, uca axıra yaxın diskotekaya istəyirəm, mənim dəyişim, rahat paltar giyinim, shorti, krasovka. Geyimləri özün seçirsən ümumiyyətlə, yoxsa kimsə kömək eləyirdir? Özüm seçirəm. Hansı tərzi daha çox sevirsən?
fərqli geyinirəm. Sportivno da geyinirəm, klassik paltar da geyinirəm, ağam paltalarını da geyinirəm. Razmerlarımız da eynidir. Hə, razmerlarımız da eynidir. Bir-birimizin paltalarını geyinirəm şey. Bəs gələcək həyat yoldaşının tərzinə, geyimlərinə müdaxiləsi olur? Yox, olmur, bəyənir mənim stilimi. Bəs ümumiyyətlə sənə müdaxilələr olur? O da çox yox. Olur əlbəttə, amma o da çox yox. Baxır, nə edək? Yəni, nə dəyişəcək həyatında? Əslində, o, belə böyük dəyişiləsi bir şey olmayacaq. Çünki çoxdan da bir yerdəyik, 5 ilə yaxındır. Daha 5 ildən çoxdur. Ona görə, məncə, asaba işlə dəyişilməyəcək. Görmüşdünüz belə şey, bəyəzini düzəldirsən. Sən belə eləməyəcəksən? Mən sənətə özüm düzəlməmişəm. Hazırda Abbasovlar ailəsinin qonağıyıq. Toya artıq bir neçə saat qalıb. Necəsiz? Səhər duranda sözün düzü biraz həyəcanlıydım, amma indi ucə nasrani yaxşıdır, həyəcan yavaş-yavaş keçir. Sən necəsən, ağa? Keçir, eləməyib belə baxıram. Ağa daha çox həyəcanlıdır, niyəsə bugün? Niyə? Yox, yaxşıyam. Yaxşıyam, bugün qardaşımın toyudur, hər şey yaxşıdır. Toya hazırlaşırıq, bir neçə gedəcək toya inşallah. Sağ əli mənim başıma. Mən onu deyəcədim ki, adətən deyirlər ki, bəs sən nə vaxt tərifləndirsən? Hələ tezdir mənə. Necə oldu ki, ikisiniz də futbolçu oldunuz? Papaya kimsə demişdi, məhlədə tanışlardan kimsə mənə görəndə küçədə demişdi ki, apar bunları futbola yazdır. Mənə bəyənmişdi oyunumu küçədə, papaya demişdi ki, apar bunları futbola yazdır, papa da apar, biz ikimiz də yazdırmış futbol. Elə olmayıb. Gedmişdim papa ilə bu məşqinə baxmağa, elə orada da sırazı başladım məşq eləməyə, elə də. Dəlişi getdi. Bəs meydanda rəqib olanda, yəni elə olurmu ki, fikirlərsən, yox qardaşımdır, bunu eləməyim, onu eləyim? Yox, meydanda üstümüzü ustupka eləmərəm ona heç vaxt, amma onun uğurlarına həmişə sevinirəm əlbəttə ki. Özüm kimi sevinirəm onun uğurlarına. Siz ümumiyyətlə, yəni qıraqdan baxanda çox fərqli görsənirsiniz də. Siz özünüz nə düşünürsünüz? Bizə çox vaxt deyilərdən aboruç da oxşuyuruq. Çox oxşuyuruq. Xarici görünüş yox, xasiyyət baxımından. Onu bilmirəm. Yəqin ki, çox fərqliyi. Ağa daha nadinç görünür. Yəni, danlayırsa onu böyük qardaş kimi yoxsa ya? Yox, öncə danlamalı iş nə yoxdur, nəyə görə danlayım? Yəni, dalaşmamışsınız heç var. Dalaşmış uşaq olanda, hər gün dalaşırdıq. Ağa, sənin geyim tərzin bu indi oradan da maraqlıdır. Yəni, fərqlidir. Özün seçmişsən bunu, yoxsa kimsə kömək? Özüm seçmişəm, qardaşımla bir yerdə getmişdi, o da kömək elədi, amma əsas özüm seçdim, özüm fərqli bir şey istəyirdim, ən azından qardaşımın toyduğuna görə. Ümumiyyətlə, toyun hazırlıqlarla danışardım, yəni nə olacaq, nə maraqlı bir şeylə gözləyir bizi? Mən nişanımı istəyirdim eləyim açıq havada, o da alınmadı, o vaxt, müsmüslərin üçün olmadı.
İndi zaksımız olacaq açıq havada dəniz qırağında. Sonra da uca toy qapalı məkanda keçəcək. Bu sevimli pişiyi də aparacaqsa yoxsa yox? Yox, evdə qalacaq. Arzularımdan biri bugünkü gün yerinə yetib. Oğlum evlənir. Bəy, məni çox incidib uşaqlıqda. Amma Amir Abdullah çox sakit uşaq olub. Amma indi tərsinədir. Məclisin şən nəğməsi ucasın, ucasın nəğməsi. Çaltarı, kamanı, qızı. Qardaşın artıq evlənir və yəqin ki, artıq ayrı yaşayacaq da. Sənin üçün necə olacaq, çətin olacaq? Darıxacam yəqin ki, öyrəşmişəm uşaqlıqdan bir yerdə böyümüşük. Yəqin ki, darıxacam. Ona baxmayaraq, tez-tez görüşəcək, keçməyinə baxmayaraq. Meydanlarda da görüşəcəksin. Əlbəttə. Meydanda qardaş kimi yox, rəqib kimi görüşürüm. Nə arzulamaq istəyərdin? Hər şeyin ən yaxşısını qardaşımdır. Yəni, dünyada
bundan böyük xoşbəxtlik yoxdur mənim fikrimcə. Ən böyük xoşbəxtçilik idi ki, öz ailən olsun, ailə qurasan, bir ailənin başçısı olasan. Qoynasın, havaya bəyi çəkin, paraya nəğmə desin qonaqlar. Çantarı, kamanı qızışdırın, paranı qoy oynasın qonaqlar. Qoynasın, havaya bəyi çəkin, paraya nəğmə desin qonaqlar. Nəğmə desin qonaqlar. Bugün daha bir fərqli fotopolisin sonuna yaxınlaşdıq. Fikirlərim var hazır. İlk dəfədir mən belə verilişdə iştirak edirəm. Mənim üçün də qeyri-adi oldu. Qonaq oldu soyumda. Maraqlı oldu mənim üçün, hər şey maraqlı keçdi. Sən nə deyərdin? Mənim üçün də çox maraqlı idi belə bir verilişdə iştirak eləmək. Mənim üçün də birinci dəfə idi. Çox sağ olun ki, bu gün də gəldiniz, qardaşımın toyunda iştirak elədiniz. Hər şeyə görə minnətdarlığımı bildirmək istəyirəm. Biz də təşəkkür edirik. Gələn görüşlərə qədər sağ olun.